Tbilisi'de fəaliyyət göstərən Mirzə Fətəli Axundov adına Azərbaycan Mədəniyyəti Muzeyində Azərbaycanlı və Gürcü musiqiçilərin iştirakı ilə birgə konsert proqramı təqdim olunub. Tədbir muzey ilə yanaşı Azərbaycanın Beynəlxalq Muğam Mərkəzi və Gürcüstan Dövlət Folklor Mərkəzinin təşkilatçılığı ilə keçirilib. Konsertdə Azərbaycanın xalq artisti Məsum İbrahimov, Qarabağ Muğam qrupu, Borçalının tanınmış aşığı Nargilə Mehdiyevanın rəhbərliyi etdiyi meydan qrupu, Gürcüstanın Nanina qadın çal xalq çalğı alətləri ansamblu və Edjari Etno Caz instrumental ansamblu da çıxış ediblər. Bugün bizim üçün mən dərdim ki, çox önəmli bir həqiqətən bu biz qardaş Kürdistanda, Tiflisdə və qədim bax bu bizim məkanımızda Mirzə Fətəli Axundovun adına daşıyan bax bu mədəniyyət mərkəzində çox gözəl bir görüşümüz oldu. Həm Gürcü qardaşlarımızla, həm Azərbaycan soydaşlarımızla və burada biz Beynəlxalq Muğam mərkəzi ilə bir yerdə və Gürcüstanın musiqiçiləri ilə bir yerdə bir maraqlı bir folklor instrumenti ilə bir yerdə bir maraqlı bir tədbir elədik. Həm Gürcü musiqiçiləri çıxış elədi, həm onların folklor, təbii ki, həm də ki, mənim Qarabağ Muğam qrupum çox maraqlı bir, mən düşünürəm ki, maraqlı bir tədbir oldu ki, və aramız hətta istifadə edərək o Aylaçın xalq mahnısında bir Tiflis Gürcü mahnısında ora biz əlavə elədik, yəni çox maraqlı da qarşılandı. Mən düşünürəm ki, bu ənənəni davam elətdirmək lazımdır.